Azərbaycan şad milliyinə daxil olarkən təntənəli sürətlə vəd edirəm vətənim Azərbaycan. Dərin məhəbbətlə sevəcək onun layiqli vətəndaşı olmağa, daim öz bilik və bacarımı artırmağa, yurdumuzun azadlığı, müstəqilliyi uğrunda məhz mübarizlərin işini davam etdirəcək. Vətənim Azərbaycanı dərin məhəbbətlə sevəcək, ona layiqli vətəndaş olmağı mübahisələrin işini davam etdirəcəyəm. Ölkəmiz üçün, vətənimiz üçün, ailəmiz üçün, kəndimiz üçün lazımlı, layiqli, yaxşı, xeyirli uşaqlar olasınız. Sağ olun. Təbrik edirəm mən zəhərdinizi.